Mayın 19-da Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfirinin müavini cənab Derek Hogan Quba və Şabran rayonlarında olub. Qubaya səfərdən əvvəl Şabran rayon sakinləri və yerli fermerlərlə görüşən cənab Derek Şabran rayonunun Qəndub kəndində tikilən və yerli kənd məhsullarının satışı üçün nəzərdə tutulan bazarın tikintisinə baxış keçirib. Bağçılıq və kənd təsərrüfatına dair fikir mübadiləsi aparıb. Burada yerli meyvələrdən dadan xarici qonaqlar yerli sakinlərin qonaqpərvərliyindən razı qalıblar. May ayının 14-dən 22-sinə kimi davam edəcək Amerika Mədəniyyəti günləri çərçivəsində şimal bölgəsinə səfər edən Derek Hogan öz təəssüratlarını bizimlə bölüşüb. Yes, well my impressions are very positive. Ümumiyyətlə mən bəlkə də bilirsiniz, Qubaya bir çox yəni dəfələrlə səfər eləmişəm. Quba və Şabra mənim ən sevdiyim bölgələrdən sayılır. Mən hər dəfə bu bölgəyə səfər eləyəndə ağacların gözəlliyi, havanın gözəlliyi, ümumiyyətlə təbiət insana həqiqətən bir növ mənəvi istirahət verir. Bakıda bilirsiniz çox stres var, amma burada tamam başqa bir dünyadır. Daha sonra Qubanın Yaşıl Teatrında konsert proqramı təşkil olunub. Konsertin açılışını Quba Mədəniyyət Evinin öz fəaliyyət dərnəyinin əməkdaşları idi və müxtəlif xalq mahnıları səsləndiriblər. Bundan sonra söz xarici qonaqlara verilir. Qubalılar və şəhərin qonaqları qarşısında çıxış edən Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfirinin müavini tamaşaçıları Azərbaycan dilində salamladıqdan sonra Azərbaycanda Amerika Birləşmiş Ştatları Mədəniyyəti günlərinin keçirilməsinin əsas məqsədlərindən danışıb və onların maliyyə dəstəyi ilə Azərbaycana gələn Silver City Bond qrupunu təqdim edir. Amerikanın bluegrass musiqi janrında ifa edən Silver City Bond qrupu Amerikanın ənənəvi musiqisini müxtəlif ölkələrdən olan musiqiçilərlə birgə təqdimatları ilə məşhurdur. Bluegrass country janrına yaxın olan ənənəvi Amerika musiqi formasıdır. Bu tərz özündə ənənəvi İrland, Şotland, Uels və İngilis musiqilərini birləşdirir. Qeyd edək ki, Amerika günləri çərçivəsində Silver City Bond qrupu müxtəlif konsertlərlə çıxış edəcək və yerli musiqiçilər üçün ustad dərsləri keçəcəklər.